Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin həbsxana klinikasına keçirilməsinin video görüntüsü yayımlanıb. Videonu Ədliyyə Nazirliyinin xüsusi penitensiyar xidməti yayıb. Novosti Quruziya yazır ki, kadrlar artan ictimai maraqdan çıxış edərək ictimailəşdirilib. Xidmət qeyd edir ki, köçürülmə və palataya yerləşdirilmə vaxtı Saakashvili əməkdaşları fiziki təhqir edib, tibbi texnikaya ziyan vurub və bununla əlaqədar Nazirliyin baş müfəttişliyi təhqiqat aparır. Saakashvili bir müddət öncə vəkilinə yazdığı məktubda həbsxananın klinikasına köçürülməsinə razı olmadığı üçün həbsxana işçilərinin onu döydüyünü, saçından tutaraq yerlə sürdüklərini yazmışdı. Avropa İnsan Hüquqları Məhkəməsi Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin həbsxana xəstəxanasından özəl klinikaya köçürülməsinə dair icrasını rədd edib. Məhkəmə habelə Saakashvili'ni oktyabrın 1-dən elan etdiyi aclıq aksiyasını dayandırmağa çağırıb.